ABŞ prezidenti Donald Trump və Şimali Koreya lideri Kim Jong-un arasında Singapurda baş tutan tarixi zirvə görüşündən sonra Amerikan səsinə müsahibə verən prezident Donald Trump bildirib ki, o, 10 illərdir davam edən ABŞ və Cənubi Koreya birgə təlimlərini dayandırmaq istəyir. Biz müharibə oyunlarından imtina edəcəyik, çünki bu olduqca baha başa gəlir. İlk öncə bunlar təhlük edicidir, onlar da buna sevindilər. Amma bunun xeyri var. Nə qədər ki, xoş məramla müzakirələr keçiriləcək, buna ehtiyac qalmayacaq. Bəzi ekspertlər isə ABŞ prezidentinin birgə təlimləri Çin və Şimali Koreyanın xarakterizə etdiyi şəkildə təsvir etməsindən təəccüblənib. O, özünü təhrik edici adlandırır. Məncə, bunu indiyə qədər heç bir Amerika prezidenti etməmişdi. Cənubi Koreya hökumətinin sözcüsünün, prezident Trumpın sözlərinin dəqiq mənası və niyyətini müəyyən etmək lazımdır deməsi tərəfin bu qərardan təəccübləndiyini göstərir. ABŞ-ın Koreyadakı hərbi sözcüsü jurnalistlərə bildirib ki, qoşunlar təlimin icrası və ya sonlandırılması haqqında məlumat almayıblar və mövcud hərbi kursun dəyişdirilməsi ilə bağlı rəsmi qərar verilməyənə qədər hazırki vəziyyəti davam etdirəcəklər. Bəziləri Trumpın hərbi əməliyyatları sonlandırmaq qərarını geri çəkilmək və güzəkcə getmək kimi qəbul edir. Bu ilin əvvəllərinə nəzər yetirsəniz, görərsiniz ki, Kim Jong-un hərbi əməliyyatların davam etdirilməsinin qanuni vacibliyini anladığını ifadə edən bəyanatla çıxış etmişdi. İndi isə bir neçə aydan sonra Trump deyir ki, bu təlimləri sonlandırmalıyıq. Şimali Koreya tərəfindən ciddi bir hərəkət olmadan hadisələrin gedişatında böyük dəyişikliklər baş verir. Digərləri isə nüvəsizləşdirmənin son məqsəd olduğu üçün bu seçimi cəsarətli addım kimi alqışlayırlar. Belə qərarlar güzəşə getməkdən daha çox fasilə verməkdir. Biz təlimlərə davam etdiyimiz müddətdə heç bir müzəşə getməmiş oluruq və bizim artmaqda olan imkanlarımız var. Amma əgər bu sonda təhlükənin azalmasına və sülh müqaviləsinin əldə olunmasına gətirib çıxararsa, bu da Amerikanın mənfəətinədir. Hələlik isə Trump kimin nüvəsizləşdirmə ilə bağlı hansı addımlar atacağını görənə qədər yarımadadakı ABŞ hərbi əsgərlərinin sayında hər hansı bir dəyişiklik olması müzakirə mövzusu deyil.